Memurlar, tanınmışlar, vəzifəlilər hər zaman dünya mətbuatının gündəmində olub. Big Az xəbər verir ki, Azərbaycanda da sadaladığımız insanların bir-birinə qız alıb verməsi, qohum olması geniş yayılmış haldır. Onların işləri ilə yanaşı, şəxsi həyatları da insanlara daim maraqlı olub. Bu səbəbdən Big Az quda olan məmurların siyasını təqdim edir. Keçmiş Rabitə və İnformasiya Texnologiyalar Naziri Əli Abbasovla Azərenerji Açıq Səhmdar Cəmiyyətinin keçmiş sədri Etibar Pirverdiyev qudadır. Əli Abbasov oğluna Pirverdiyevanın qızını alıb. Etibar Pirverdiyevanın digər qudası isə Azərbaycan Respublikası Silahlı Qüvvələri Baş Qərargahının rəisi Müdafiə Nazirinin birinci muavini General Polkovnik Nəcməddin Sadıqovdur. Azərbaycan Respublikasının Gənclər və İdman Naziri Azad Rəhimov Gəncənin yeni icra başçısı Niyazi Bayramovla qudadır. Belə ki, Azad Rəhimovun oğlu Arif Rəhimov, Niyazi Bayramovun qızı Cahan Bayramova ilə ailəlidir. Milli Məclisin spikeri Oktay Əsədov, Samux rayonunun icra başçısı Alı Qocayevlə qudadır. Spikerin qızı icra başçısının oğlunun həyat yoldaşıdır. Deputat Rafiq Məhəmməd Həsənov, həmkarı Cavanşir Feyziyevlə qudadır. Fövqəladə Hallar Naziri Kəmaləddin Heydarov, Dövlət Sərhəd Xidmətinin rəisi Elçin Quliyevlə qudadır. Kəmaləddin Heydarovun kiçik oğlu Nizat Heydarov, Elçin Quliyevin qızı ilə evlidir. Bakı Slavyan Universitetinin rektoru Nurlana Əliyeva, deputat Hadi Rəcəbli ilə qudadır. Palmali Şirkətlər Qrupunun prezidenti Mübariz Mənsimovun qardaşı, keçmiş Xəzər Lənkəranın prezidenti Mais Mənsimovun qızı Zümrüt Mənsimova, Zülfüqarlı qardaşlardan biri, Sönməzlər Metal Şirkətinin rəhbəri Loğman Zülfüqarlının oğlu Şahinlə 2017-ci ilin aprel ayında ailə qurub. Mərkəzi Bank sədri Elman Rüstəmov, Melorasiya və Su Təsərrüfatı Açıq Səhmdar Cəmiyyətinin sədri Əhməd Əhmədzadə ilə qudadır. Açıq Səhmdar Cəmiyyətinin sədrinin oğlu, baş bankirin qızı ilə ailə həyatı qurub.